Həminün beynini qarıştıran bir suala bu gün cavab vermək istəyirəm ki, məsələn mənə deyirlər ki, oxan müəllim, bir sıra yerlərdə bizə deyirlər ki, ingilis dili öyrənəndə müttəşəkkil şəkildə 4 skills deyirlər, 4 bacarıq, yəni oxudu, yazıdır, dinləmədir və danışmadır. Bunlar dördü də parallel şəkildə inkişaf etdirməlidir. Yəni biri o birisindən az olarsa, onda deməli sənin kursun effektiv olmayıb. E, gəlin bu bir iddianın nə qədər doğru olub-olmadığına baxaq dostlar. Bəli, bu ideya doğrudur, ancaq bir şərtlə. Baxın, biz bu günləri, mən sizə dəfələrlə öncələrdə izah etmişəm ki, akademik ingilis dili ilə, belə deyək, realda olan ingilis dilinin fərqi nədir? Məsələn, iki amerikanlının bir-biri ilə çöldə bayırda danışdığı mövzular var. Bir də var akademik çər çərçivələrsə, məsələn, universitetlərdə var və bir hansısa bir formal ə e, görüşlərdə və s. Və biz demişdik ki, bu kitablar, ki, kurs kitabları ki var, onlar ancaq akademik istiqamətdə sizin ingilis dilinizi gücləndirir. Yə, bu tərəfinin ayrıcatı yoxdur. Hə. Siz akademik kurslara getdiyiniz üçün orada bu qayda doğrudur ki, bəli, yəni sən e, danışıq bacarığını nə qədər inkişaf etdirir, etdirirsənsə, oxuma bacarığını o qədər inkişaf etdirmədi. İndi nə qədər bunu bacardın, o ayrı bir şeydir. Ancaq bu doğrudur. Lakin dostlar, ümummən dili öyrənəndə belə bir qayda yoxdur və belə bir qaydanın əslində heç bir Ə, belə deyək, doğruluq payda yoxdur. Dəyə görə deyim sizə. Baxın, biz öz ana dilimizi öyrənəndə Azərbaycan dilini, düzdürmü? Ə, i̇lk dəfə biz ə, dinləməklə başlayırıq da, 0 yaşından tutmuş ta ki 3 yaşına qədər indi təxmini cümlə sərbəst qurmaq vaxtına qədər biz dinləməmizi inkişaf ettiririk belə deyək və danışırıq. Amma 3 yaşında, 4 yaşında, 5 yaşında hətta bizim yazı və oxuma vərdişlərimiz olur, yazı və oxuma bacarıqlarımız olur. Xeyr, Amma biz dillə danışırıq da, düzdürmü? Və bu iki bacarıq, yəni oxuma və yazma yalnız məktəbə başladığından sonra olur. Deməli, hər hansı bir dili öyrənəndə məcbur deyil ki, 4 bacarıqda eyni şəkildə inkişaf etsin. Və plus, üstəgəl istənilən bu günləri Azərbaycanlıya siz yaxınlaşsanız, mən sizə əmin edirəm, siz bunu özünüz də özünüzün üzərində test edə bilərsiniz. Sizin bu gün Azərbaycan dilində Yazı bacarığınızla danışıq bacarığınız eyni deyil. Hətta baxın siz native speaker sayılırsınız da, dil daşıyıcısı sayılırsınız. Sizin danışığınızla yazı bacarığınız eynidir. Onda necə olur ki, öz dilimizdə belə biz bunu bacarmırıqsa, necə olur başqa dili öyrənəndə bizdən illatda tələb edirlər ki, sən 4 bacarığın dördü də eyni şəkildə paralel istiqamətdə inkişaf etməlidir. Bəli, bacarırsansə, yə, amma bu şərt deyil. Xüsusilə əgər biz dedik, yəni normal, yəni məhşətdə istifadə olan ingiliscə ilə söhbət açırıqsa, burada heç demək olar ki, bizə yazma bacarığı lazımdır. İstisnasız hal ola bilər ki, məsələn, sosial şəbəkələrdə, hə, bir-birimizdən chat atırsınızsa, onun da yazı üslubu fərqlidir, yəqin bilirsiz. Çox qısadır, təsdiq edirik ki, yəni, biz orada ana dilimizdə bir-birimizə yazışılır. Ona görə də dostlar, yəni müttəşək şəkildə dörd bacarıq e, paralel şəkildə inkişaf etməlidir, belə bir şey yoxdur. Özünüzü sıxıntıya salmayın. Yaxşı olar ki, bütün dillərin ə öyrənmə metodologiyası əsaslanır dinləməyə. Dinləmədən başlamaq lazımdır. Oxumaqdan başlamaq lazım deyil. Danışmaqdan başlamaq lazım deyil. Heç bu mümkün de deyil. Bəzi tekstləri əzbərləmək, dialoqları əzbərləmək sizi aldatmasın. İngilis dili deyil, dil başlayır dinləmədən. Onun ardınca gəlir danışmaq, onun ardınca gəlir oxumaq və nəhayətində yaz. Aydındırmı? Ona görə də dostlar, narahat olmayın çünki bu suallar mənə çox verilir son vaxtlarda və mən ona görə də məcbur qaldım ki, buna bir aydınlıq gətirəm. Əgər akademik kurslara gedirsən isə, dörd bacarığını bacarırsansə eyni şəkildə inkişaf ettirin, amma bu ümumiyyətlə ingilis dilinin öyrənilməsinə aid deyil. Bu mümkün deyil. Hər birinizə uğurlar olsun.